Başnazirin qərarı ilə sərt karantin rejimi 16 bölgəyə tətbiq olunub. Onlar arasında aktiv taxıl biçinə aparılan rayonlar da var və bu rayonlarda əkin işləri ilə məşğul olan fermerləri narahat edən əsas məsələ onların evdən çıxması üçün necə icazə almalarıdır. Kənd Təsərrüfatı Nazirliyi bu narahatlığa aydınlıq gətirib. Bildirilib ki, rayonda əkin sahələrinə getmək istəyən təsərrüfatçılar sərbəst hərəkət üçün yerli icra hakimiyyəti orqanlarına müraciət etməlidirlər. Bundan başqa rayonlar arası hərəkət üçün də fermerlərin icazə alması mütləqdir. Bir rayonda yaşayan fermerin digər rayon arasında taxıl sahəsi ola bilər, bağ ola bilər, bağda meyvə yığımı mövsümüdür, dərmanlama mövsümüdür və digər təsərrüfat işləri ola bilər və bununla bağlı rayonlar arası hərəkətin təşkilini Dövlət Aqrar İnkişaf Mərkəzləri təmin edəcəklər. Rayonlar arası hərəkət üçün icazə almaq üçün fermerlər həmin rayonda sərt karantin rejimi tətbiq olunmuş rayonda Dövlət Aqrar İnkişaf Mərkəzinə müraciət etməli və onların adları elektron kənd təsərrüfatı informasiya sistemində olması əsas götürülərək daimlər tərəfindən icazə portalına daxil ediləcək.